Son günlər sosial mediada deputat Elman Nəsirov haqqında statuslar yazılır saytlarda. İddia olunur ki, o öz çıxışında bildirib ki, Azərbaycanın bayrağında 8 Gülşəri Ulduzun yerinə və Ayparan yerinə Ulu Öndər Heydər Əliyevin şəkli olmalıdır. Bununla bağlı fikirlərinizi almaq istəyirdik. Namir bəy, bu günə qədər bu tipli və buna oxşar fikirlər çox olur. Bu günə qədər müxtəlif təşriflər olub. Bu günə qədər təşrif ediblər ki, Bakı şəhərinin adı dəyişdirilsin, Heydərabad olsun. Digər bir millət vəkili yadıma gəlir 2003-cü ildə Heydərliyev rəhmətə gedəndə təşrif etmişdi ki, Bakını köçürdək, paytaxtı daha doğrusu köçürdək, başqa bir rayona, başqa bir əraziyə, hər rayondan biraz torpaq ayıraq, yeni bir şəhər salaq. Or olsun paytaxt və adı olsun Heydərabad. O günləri Anar Rzayev prezidentin ziyalılarla görüşündə belə bir təşrif səsləndirdi ki, ziyalılar üçün bir şəhərcik salınsın və bu şəhərciyə də Heydərabad adı verilsin. Bu son 16 ildə, 2003-cü ildən bəri səslənən müxtəlif təşriflərdən biridir. Elmar Nəsirovdur, adını yadında qalmazsa. Boş-boş danışıqdan başqa bir şey deyil. Azərbaycanın dövlət atributları haqqında qanun var. Azərbaycan dövlət atributları eyni zamanda konstitusiyada öz əksini tapır. Gerbin dəyişdirilməsi, gerbə hər hansısa bir əlavənin olunması, bayrağın hansısa bir üzərində olan atributunun dəyişdirilməsi konstitusiya ilə tənzimlənir və dövlətin toxunulmaz konstitusiyada göstərilir. 5 atributu var. Bayraq, gerb, him, konstitusiyanın özü və prezident. 5 dövlətin toxunulmaz atributu var, onlardan da biri bayraqdır. Və bayrağın dəyişdirilməsi yalnız referendum məsələsidir. Hansısa deputatın və yaxud da Milli Məclisin verə biləcəyi bir qərar deyil. Və düşünmürəm ki, Azərbaycan hakimiyyəti belə axmaqlığa gedər. Ona görə ki, Azərbaycanda Heydər Əliyevin abidələri kifayə qədər çoxdur. Hətta hakimiyyətə yaxın millət vəkilləri zamanla təşrif etmişlər ki, manatın üzərində də Heydər Əliyevin fotosu olsun. Hökumətin və hakimiyyətin başına duran şəxslər buna getmədi. Və buna getmədisə, belə bir ağır bir təşrif edib gedəcəyinə inanmıram. Və hesab edirəm ki, bu tip çıxış edən dırnaq arası ziyalılar, millət vəkilləri hakimiyyətə yaranmaqdan ötürü bu cür ifadələri, bu tip ifadələri işlədir və düşünürlər ki, bu tip ifadələrlə hakimiyyətə sədaqətlərini nümayiş etdirə bilərlər və növbəti parlament seçkilərində də yenidən mandat qazana bilərlər. Bu tip ifadələri işlədən millət vəkilləri sizlər əmin olun, izləyiciləriniz əmin olsun ki, yeri laxlamış millət vəkilləridir, öz parlamentdə laxlamış mandatlarını, laxlamış yerlərini bu tip yaltaq, bu tip gözə girən hərəkətləri ilə belə deyərdim də, özlərini gözə soxmaq istəyirlər. Uğursuzdur. Mən əminəm ki, Azərbaycan konstitusiyasında da bu yazılıb. Azərbaycan Respublikası 1918-ci ilin 28 mayında yaranmışdır. Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi və siyasi varisidir. Əgər Azərbaycan Respublikası 1918-ci ildə yaranmış Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi və siyasi varisidirsə, onun atributlarını da qəbul edib, himnini qəbul edib, gerbini qəbul edib, bayrağını qəbul edib və bir çox şeylərini qəbul edibdir. Bu, konstitusiyada bir neçə bəndin dəyişməsinə səbəb ola biləsi təşrifdir. Birincisi, bayraqla bağlı konstitusiyada müddua dəyişməlidir. İkincisi, Azərbaycan Xalq Cümhuriyyətinin hüquqi və siyasi varisi ifadəsi çıxarılmalıdır axı. Necə hüquqi və siyasi varisidir ki, sən həmin o dövrün bayrağını dəyişmişsən və s. Mən bunları üzr istəyirəm, ifadəmə görə zəmzəməkdən başqa bir şey kimi qəbul etmirəm və belə çıxışların sayı çox olacaqdır. Çünki ona görə ki, parlamentdə yeri laxlamış deputatların sayı parlamentin belə deyərdir, 50% qədərdir. Vasif, ümumiyyətlə, belə mövzular, yəni him, ger, bayraq mövzuna toxunmaq olarmı ümumiyyətlə? Oturmuş dövlətlərdə belə bir praktika varmı? Dünya praktikasında? Oturmuş dövlətlərdə yoxdur. Xüsusi belə deyərdim, son 20 ilin tarixini götürsək, bu SNQ dövlətlərinə aiddir.
SNQ dövlətlərində birinin bayrağı 2003-cü ildə dəyişdirilmişdi. Gürcüstan idi bu. Mikhail Saakashvili hakimiyyətə gəldiyi gün öz belə deyərdim, partiyalarının bayrağını dövlət bayrağına çevirdi 2003-cü ilin dekabr-noyabr aylarında təxminən və belə əsaslandırıldı ki, Gürcüstanın həmin dövlətdə olan bayrağı qərbin, yəni tüm rəhbərlərindir. Karışlı rəhbər üzərində qara rəhbər və s. belə əsaslandırılmışdır. Amma dünyada oturuşmuş dövlətlər var, oturuşmuş dövlətlərdə belə ciddi məsələlərə belə barmaq arası baxan millət vəkilləri yoxdur. Ona görə də belə tipli nəinki addımlar atılmır, heç belə fikirlər səslənilmir. Sənin prezidentin bu üç rəngli bayrağa qarşısında əyilib bayrağı, sənin prezidentin inaqurasiya mərasimində əlini qurana və bu konstitusiya basılandı ki. Yəni, bu tip çıxışları, bu tip çağırışları eləyənlər, hətta öz komanda yoldaşlarına, öz komandalarının rəhbərlərinə belə hörmətsizlik edirlər və hesab edirəm ki, onların gözə girmək niyyətləri, gözə girən ifadələri öz başlarında çatlayacaqdır. Bizim təyin olunmuş deputat deyək də. Deputat deyəndə elə cəmaat edə bilər ki, bunu seçiblər. Təyin olunmuş deputat, yəqin təyin etdiyi insanlar buna sifariş veriblər, bura bu söz deyil. O adam nə qədər savadsız, nə qədər bisavad, nə qədər düşünməyən bir insandır ki, 18-ci, 20-ci ildə bu bayrağ uğrunda 100 minlərlə adam ölübdür. Sonra 90-cı, 92-ci ildə qaldı 8 küçlü ulduzun deyir, heç bir mənası yoxdur. Ən azı o hesabı da deyirəm ki, bir dəfə Məkkəyə geçsin, Əl-Haram meçidində 8 küçlü ulduzdur. Aypara'dakı Türkün simvoludur, yəni Türk müharibələrində yerdə qan olub, ayılıb baxanda baxırlar ki, ay par olub, düşübdü qanın üstündə, ona görə simvol kimi götürürlər. Qan qırmızı Türkünün simvoludur, onun üstündə də ay. Bu Heydər Əliyevin ora şəkilini vurmağı həmən Elman Nəsirovlar vaxt gələcək, deyəcəklər Heydər Əliyevin heykəllərini uçurmaq lazımdır. Onlar hər sifata girməyə başarırlar. Onlar kamilyon kimi dəyişən bir insanlardır. Azərbaycanda əfsuslar olsun ki, yaltaqlıq, ikizdilik, mətdaşçılıq sənətə çevrilir. Yəqin gələn seçkiyə özünü seçdirmək istəyir o. Amma belə basit formada yox, bayraqla, himlən işləri olmasın. Bundan qabaq da xatırlayışsa deputatın biri demişdi ki, Üzeyir bəyin yazdığı him dəyişilməlidir. Gör Üzeyir bəy, Məmməd Əmir Rəsul Azadənin ünvanına kimlər söz deyir? Məmməd Əmir Rəsul Azadə o bayrağın yaradıcılarından biridir. Üzeyir bəy himni yaradıcılarından biridir, Əhməd Cavadın sözlərinə yazır. Görün, bunlar bəlkə də heç bilmirlər Əhməd Cavadın sözlərini. Bilmirlər ki, musiqisi Üzeyir bəyin musiqisidir. Yeməli, bunlar sifarişi yerinə getirirlər. Məsələn, bir ayrı deputat xatırlayın, demişdi ki, Heydər Əliyevi ant yer eləmək lazımdır, andıçəndə Heydər Əliyevə. Yaltaqlıq, məhdaçılıq, mənəviyyəsizlik. Bunların ailəsi nətər dözür bunlara, bunların balaları nətər dözür bunlara. Yəqin ki, bunların balalarının xəbəri yoxdur ki, ataları bu qədər yaltaqlıq, məhdaçılıq edir. Yoxsa evlərində başqa söhbət edir. Qaldı sən, mən, qəqəş başa düşür ki, bunlar cəfəngiyyət danışıqları bu böyük bir nailiyyətdir. Xalq da bilir ki, nə bayrağı dəyişmək olar, nə himni dəyişmək olar, nə ant yerini dəyişmək olar. Ant yeri var, şəhidlər xiyabanı. Əgər həqiqətən and içirsənsə, doğru and içirsənsə, get şəhidlər xiyabanına. Orada uyan insanlar gətirir bu həyatı sahib. Bax, o deputatlığı da onlar verirsən. Həmən o bayraq ətrafında birləşib, o gerbağ ətrafında birləşib, mübarizə qalxan insanlar verirsə, indi böyüksüz bəhrəsini siz görürsünüz. Doğrudan köhnə bir fransız kəlamı var, deyir, inqilabı hazırlayır, dahilər həyata keçirir, fanatlar bəhrəsini görür, axmaqlar, bax budur. Getdikcəm də bu, çox danışdıqsan, çox işçiləri açılır. Buna görə də bunlardan başqa nə gözləmək olar? Heç təəccüflü də deyil. Bu, Milli Məclis var, orada 4-5 dənə millət vəkilinin çıxmaq şərti ilə hansının nə savadı var ki? Savadsız, bisavad adamlardır, təyin eləyiblər olaraq. Hər danışardırlar ki, bir şey danış. İndi ona Elman Nəsirova bir sual verir, sizin televizor vaxtın vasitəsilə sual verir. Bir dənə qanunlu verici təşəbbüsü ilə çıxış eləyib orada. Deputat ondan ötəridir. Qanun qəbul eləməkdən ötəridir, qanun verici təşəbbüsü ilə çıxış eləməkdən ötəridir. Eləyibsə, gəlsin, mən əlimin dalını qoyub verəm. Bəlkə deyək, ağzım açıb danışır. O nə bilir qanun nədir? Çünki yuxarıdan deyim yenə qədər o danışa bilməz. Haçar orada prezident aparatındadır.
Mən də son zamanlar sosial şəbəkələrdə bu informasiyanı görmüşəm, qarşıma çıxır, yəni kaps şəklində düzəldilib, İlman Nəsirovun fotosudur və altında bu ifadələr yer alır. Amma onun o fikirləri səsləndirib-səsləndirmədiyi barədə məndə də dəqiq məlumat yoxdur. Güman edirəm ki, yaxın zamanlarda İlman Nəsirov bununla bağlı açıqlama versə yaxşıdır. Çünki ya dediyini təsdiq etməlidir, ya təqzib verməlidir. Çünki İlman Nəsirov hər halda Azərbaycan Milli Məclisinin deputatıdır, millət vəkildir. Belə məlumatlar adına yayılırsa, buna mütləq reaksiya verməlidir. Ona görə dəqiq bu İlman Nəsirovun bu fikirlər haqqında nəsə onu qınayacaq və qınamayacaq bir şeylər deyə bilmərəm. Çünki yenə qeyd edirəm, onun bu fikirləri səsləndirib-səsləndirmədiyi barədə dəqiq məlumatım yoxdur. Amma ümumiyyətlə götürəndə son dönəmlər dövlət atributlarında bu və ya digər formada dəyişikliklər təklifləri tez-tez gündəmə gəlir. Bu istər dövlət himninlə bağlı olsun, bu yaxınlarda onun qısaldılmasını təklif eləmişdi. Dövlət bayrağınla olsun, bəzilər onun rənglərinin bir də görürsüz təkliflər verirlər. Dövlət gerbinlə bağlı da zaman-zaman dönəm-dönəm bu fikirlər səslənir. Ümumiyyətlə, oturuşmuş dövlətlərdə atributlar, dövlət simvolikasından bu qədər tez-tez, belə deyək də, müdaxilələr edilmir. Yəni, artıq bu qəbul olunur, insanlar onu özünü yükləşdirir və bu bir dövlətin, xalqın simvolu olaraq yüzillərlə yaşayır. Baxın, inkişaf eləmiş dövlətlərdə, köklü dövlətlərin bir çoxundakı simvolikalar hətta bugünkü siyasi şərtlərə cavab verməsə belə, o simvolikada saxlanılır. İstər İngiltərə olsun, istər Fransada olsun, istər Amerikada olsun. Yəni, indi Amerika onların nisbətən daha gənc dövlətdir. Ümumiyyətlə, Avropa dövlətlərinin böyük əksəriyyətində bu simvolikalara dəyilmədən saxlanılır. Hətta, məsəl üçün, bir çox dövlətlər demokratik Respublika institutuna keçməklərinə baxmayaraq hələ də monarxiyanın simvollarını öz atributlarında saxlayırlar. Odur ki, mən təklif edərdim ki, ümumiyyətlə bu məsələlər artıq müdaxilə olunmalar dayandırılsın. Millət vəkilləri dövlət simvollarının atributlarına müdaxilələrlə bağlı təkliflər verməkdənsə insanları bu dəqiqə daha çox maraqlandıran sosial-iqtisadi problemlərdən danışsınlar, dövlətin təhlükəsizliyindən danışsınlar, Qarabağ problemindən danışsınlar, bu istiqamətdənsə təkliflər versinlər. Yəni, onları da anlayıram. Bəzi millət vəkilləri artıq o qədər unudulur ki, cəmiyyətdə nə ilənsə gündəmə gəlmək istəyirlər. Yəqin onları da kimlərsə tənbih edir ki, bu qədər səssiz qalmaq olmaz, görünmək lazımdır. Onlar da ilk ağıllarına gələn belə sensasiyon açıqlamalar verirlər. Amma bir daha qeyd edirəm, mən özüm də bizim partiyamızda ümumiyyətlə dövlət simvolikasından bu qədər müdaxilələr, bu qədər dəyişikliklərin planı olmasının qətəliyinəyəm. Bunların hamısı bizə tarixi mirasıdır. Bu rənglər, bu simvollar, bu atributlar illərlə formalaşıb, yüzillərlə formalaşıb. Yəni, müzakirə olunmamalıdır, dedim məsələn. Təbii ki, müzakirə olunmamalıdır. Çünki burada bugünkü dünyanın bugünkü siyasi şərtlərinin uyğun olsun, bizim milli mənəvi dəyərlərimiz olsun, heç bir əks qütb yoxdur, yəni ki, hansı ki, onu mütləq dəyişmək lazımdır. Odur ki, bu məsələlərə toxunulmaması yaxşı olardı və daha real işlərlə məşğul olsalar, millət vəkillərimiz daha faydalı olar. Nəsirovun ümumiyyətlə bu və digər məsələlərə münasibətinin şahidi olmuşam. Yəni, bəyənmədiyim həddən artıq çoxlu fikirləri var. O cümlədən qeyri-adi səslənən fikirləri olub belədir. O nə qədər ki, millət vəkili döyüldü, heç olmasa biraz məsuliyyətli danışır. Yəni, məsələləri şərh eləyəndə, həm də biraz bir politolog kimi özünü aparırdı. Şərh, siyasi şərhçi olurdu bəzən filan belə. Uğursuz ifadələri də olur. Mən bu boyda uğursuz ifadənin olmasını ona yaraşdırmıram. Olubsa əgər, ümumiyyətlə o bağışlanmaz bir səhvə göndərim. Az inandıram bu məsələ. Yəni, siz dediyiniz ki, bəlkə sosial mediada bu məsələ bilərəkdən öyülüb deyil, bəlkə nə olur, olmayan şəhərdə və dəmin iddia olmalı. Hər halda boşuna da iddia olmamalıdır da. Yəni, məncə siz də özünüzə hörmət edirsiniz. Mən də hər halda tamaşaçıya hörmət eləmək lazımdır ki, olmayanı təqdim eləmək də olur deyil. Dəmin bilmirsiniz, siz də elə bir iddia var deyilsiniz. Amma Azərbaycanda hər şey gözlənir. Məsuliyyətsizlik, xüsusilə də söz danışanların, xüsusilə də görəv sahibləri və millət vəkillərinin çoxlu məsuliyyətsiz ifadələri olub, bu gün də var. Ümumiyyətlə, elə bir haqq düşünmək olarmı ki, bayraqlar dəyişir yoxdur? Qətiyyən olmaz. Yəni, bu yol verilməzdir. Azərbaycanın ana yasasına da ziddir, ümumiyyətlə, məntiqə də ziddir. Dünyada da belə bir şey görülməyib.
dövlət rəmzi olduğuna görə görülmür. Amma ola bilər ki, belə olur da belə bir, məsələn, parça olub, Lenin'də şəkilin qoyurlar onun üstünə, ayrı-ayrı dövlətlərdə belə şey olur. İdman klublarında belə məsələlər ola bilər. Müvəqqəti olaraq hansısa bir çempionun haqqında bu məsələlərlə bağlı özür addımlar atıla bilər. O da müvəqqəti, epizodik xarakter daşıya bilər. Amma bu yol verilməzdir. Hətta o dərəcədə yol verilməzdir ki, məsələn, deyək ki, bizim adamlarımız bəzən bayraq sevgisini, gerb sevgisini maşınlarında da edirlər. Maşının arxasında belə bayraq olmaz. Önündə olar. Yəni, bu belədir. Maşının arxasında gerb olmaz. Bəzi görə bilirlər, xüsusilə gömrüyün, nə bilim, ayrı-ayrı idarələrin filanın özündən müştəbi məmurlar var filan, onlar götürürlər, belə işlər görürlər. Bu yol verilməzdir. Nəinki onun üzərində təsvirlərin dəyişdirilməsi, şəkil qoyulması, ayın, ulduzun yerinə şəkil qoyulması, ümumiyyətlə, qəbahətdir.